SOCAR-ın binalarında tətbiq ediləcək kompleks bina layihələndirilməsi nəticəsində isitmə məqsədi ilə sərf olunan enerjinin həcmini 40-50% azaltmaq mümkün olacaq. Bu barədə SOCAR və BMT-nin inkişaf proqramı arasında imzalanan niyyət protokolunda qeyd olunub. SOCAR prezidenti Rövnəq Abdullayev və BMT-nin rezident əlaqələndiricisi Qulam İsaqzayinin imzaladığı protokol ətraf mühitin qorunması sahəsində əməkdaşlığın davamını nəzərdə tutur. Protokolda hər iki tərəfin iqlim dəyişmələri, enerji səmərəliliyi, atmosferə atılan karbon qazının azaldılması və ümumən ətraf mühitin qorunması sahələrində birgə layihələr keçirmək, mövcud əməkdaşlığı davam etdirmək istəyi ifadə olunub. SOCAR və BMT 2015-ci ildən Azərbaycanın yanacaq istehlakı sektorunda karbon emissiyalarının azaldılmasını təmin edən Milli Fəaliyyət Planı NAMA birgə layihəsini həyata keçirir. Layihədə nəzərdə tutulan binalarda enerji səmərəliliyinin artırılmasının icrası çərçivəsində SOCAR-ın tullantıların idarə olunması mərkəzində, Qala Ekoloji Parkında və Azərkimya İstehsalat Birliyində yenidən qurum işləri həyata keçirilib. Nəticədə bu binalarda enerji sərfiyyatı 20% azalıb. Layihə çərçivəsində tullantıların idarə olunması mərkəzində 6 ədəd külək turbini və günəş panelləri quraşdırılıb. Qala Ekoloji Parkında da günəş panelləri quraşdırılıb, külək generatorları istifadəyə verilib. Eyni zamanda Sumqayıt Kimyaçılar Sarayı və Etilen Polietilen Zavodunun inzibati binasında divar izolyasiyası, enerji səmərəli işıqlandırma və günəş panelləri quraşdırılıb. Layihə çərçivəsində Azərbaycanda karbon emissiyalarının azaldılmasına həsr olan konfransda çıxış edən SOCAR-ın ekologiya üzrə vitse-prezidenti Rəfiqə Hüseynzadə bildirdi ki, layihə ölkədə enerjiyə qənaət və karbon emissiyası aşağı olan texnologiyaları dəstəkləyir. Bunun nəticəsində təkmilləşmiş tərtibat üsulları 2029-cu ilədək hər kvadrat metrə düşən illik sərfiyyatın 300 kWh-dan 175 kWh-dək azalmasına imkan verəcək. Əsas bizim hədəfimiz karbon emissiyasının azaldılmasıdır. Biz bu istiqamətdə çox işlər görmüşük, BP şirkəti ilə görmüşük, özümüz SOCAR özü, yəni günəşlidə, neft daşlarında alçaq təzyiqli qazları yığaraq əhalinin istifadəsinə vermişik. Bu, böyük ekoloji layihədir. Bu istiqamətdə biz Siyazəndə bu işləri görmüşük. Orada alçaq təzyiqli qazlar çoxdur. Biz ora 6-7 kompresorlar qoyacaq. Bu kompresorlar qazı yığıb, qaz emalı zavoduna verəcək və oradan da əhalinin istifadəsinə verəcək. Bütün bu dediklərimiz hamısı ekoloji layihələrdir və onlar çox böyük önəm kəsb edir. BMT-nin rezident əlaqələndiricisinin müavini Alessandro Fracassetti bildirdi ki, iqlim dəyişmələrinə qarşı tədbirlər enerji səmərəliliyi və dayanıqlı inkişafın təmin edilməsi nəinki Azərbaycan, bütün dünya üçün əhəmiyyət kəsb edir. Bu baxımdan SOCAR-ın ekoloji layihələri, o cümlədən 2010-cu ildən qüvvədə olan iqlim dəyişmələrinə təsirlərin azaldılması strategiyası böyük qlobal missiyanın tərkib hissəsidir. Azərbaycan 2015-ci ildə Paris İqlim Sazişini imzalayıb. 2030-cu ilədək parnik qazının atmosferə tullanmasını 35% azaldacaq. SOCAR dünyanın digər nüfuzlu neft şirkətləri ilə birgə 2030-cu ilə qədər səmt qazının yığılması üzrə öhdəliklərini yerinə yetirməlidir. SOCAR və BMT-nin inkişaf proqramı arasındakı əməkdaşlıq özünü enerji, tikinti və nəqliyyat layihələrində göstərir. Bunun nəticəsidir ki, SOCAR-ın tikdiyi 6 binada enerjiyə 46% qənaət etməyə imkan yaranıb. Konfransda qeyd olundu ki, SOCAR və BMT-nin bu layihəsi çərçivəsində həyata keçirilən işlər pilot xarakteri daşıyır və çox uğurludur. Bu baxımdan şirkətin bu təcrübəsi digər ölkələrlə də paylaşıla bilər. Qeyd edək ki, BMT və SOCAR 2015-ci ildən NAMA layihəsini həyata keçirir. Layihəni Qlobal Ekoloji Fond maliyyələşdirir və ona 3,5 milyon dollar məbləğində qrant ayırıb. Layihə 3 komponentdən binalarda enerji səmərəliliyinin artırılması, nəqliyyatda alternativ yanacağa keçid və neft quyularında səmt qazının yığılmasından ibarətdir. Günay Yelmar qızı, Nailə Həsənova, Cavid Qədirov, CBC.